yakınlığında Karadeniz sahilinde yerleşen istirahat merkezi kabul etti. 2015. yılın Ağustos ayında. İsli yay güneşi öz sabahatlarını serin geceye vermiştir. Deniz kimerliğinden sonra renkli muskulu fontan tarafa yöneldik. Kameranı nizamlayıp fontan meydanzasını nezerden geçirdim. Gece ışıkları etrafı kifayet kadar ışıklandırırdı. Fontan havuzu dize kadar suyla doldurulmuştu. Fontanın suyları işlendirdi. Ve iki kız havuzun kıranında oturup ayaklarını suya sallamıştı. Dikkatimi havuzun içindeki iç çimizdiren bir kişi cəlb etdi. Kişi güclə də olsa iti havuzun içine salmağı çalışırdı. İt ise havuzdan çıkmağı cəhd edirdi. Ayaqlar yaş olduğundan pəncələri havuz qırağından sürüşüb yenə də suyun içinə şıpıltı ilə düşürdü. Bu bir neçə dəfə təkrar olundu. Balaca bir uşaq havuzun qırağına yaxınlaşıb iti çimizdirən kişiyə baxırdı. Kişinin əlindəki plasmas butulkanı görüb təəccüb elədi. Məyər itlər butulka yeyirlər, fikirləşdi və özünü çevirib çıxıb getdi. İt bir təhər havuzun qırağına dımraşıb asfalt döşəməsinə hoppandı. İtin yiyəsi də havuzdan çıxıb it onun dalıca getdi. Görüntülər Qaran dəniz sahilində yerləşən Kobuleti şəhərində lentə alınmışdı. Bir müddət keçdikdən sonra fontanın suyları qoşuldu və isti yay gecəsində musiqi səsləri ətrafa yayılırdı. Fontanın rəngarəng pıxırtıları göyə qalxıb havuzun içindəki suyun üzərinə düşdükdə çay axıntını xatırladırdı. Fontanla musiqi sanki yarışa girmişdi. Musiqinin səsi çoxalanda fontan da genişlənib hündürə qalxırdı. Musiqinin səsi azalanda fontan suyları aşağıdan fışqırdırdı. Musiqi sanki fontana əmr edirdi. Bəm səslərində fontan qorxudan göyərirdi, zil səslərində isə fontan utandığından qızarırdı. Və ətrafda oturan dincələnlərə xoş əxbəl ruhiyə verib əyləndirirdi. Film Kabuleti'nin Kehati kəndində yaşayan əskərli yoldaşıma, Xaxutaşvili Tamaziyə əsr olunurdu.